Salam əziz şagirdlər, abunentlər və ümumi ilə kanalımızı izləyən hər kəs, yeni videomuzu xoş gəlmisiniz. Bu videoda sizlər üçün trigonometriya mövzusunda olan çoxsaylı düsturların izahını verəcəm. Bilirəm ki, imtahanı az qalıb o düsturlar da tez-tez yaddan çıxır, bəlkə də hər gün təkrarlayırsınız amma yenə də hardasa bəzilərini unutursunuz. Çalışacağam ki, bu videoda onların izahını verim. Təəssüf ki, hamısı bir videoya sığmaz, ona görə də 2 hissəli olacaq bu. Deməli, əgər bu video xoşunuza gəlsə, bunu like eləməklə və ya şərhdə bildirməklə bize bildirin, biz də buna görə ikinci hissəni çəkək. Yəni burada bütün düsturların izahı yox, e, belə deyək də, ancaq toplama teoremləri, 2 qat arqument və yarım qat arqument düsturlarının izahını verəcəm. E, yəni qısaca belə deyim, məsəl üçün sinus alfa + beta-nın düsturunu kitaptan görsəz, bəlkə də çoxunuz əzbərlərsiniz artıq. Bu bərabərdir sinus alfa vur kosinus beta + sinus beta vur kosinus alfa və ya kosinus alfa vur sinus beta fərqi yox. Yen yəni, bu cürdür. Bəs bu niyə bu cürdür? Və ya kosinus iki alfa düsturunu bəlkə də yaddınızdan tez-tez çıxardırsınız. Bunun üç dənə düsturu var. Ən vacibi kosinus kvadratı alfa - sinus kvadratı alfadır. Bunların səbəbini yəni bu videoda öyrənəcəyəm. E, bu da sizə təkcə düsturları yadda saxlamaqda yox, həm də misalların həllində də çox kömək olacaq. İlk düsturun izahına keçməzdən əvvəlcə qeyd etdim ki, bu cür videoların davamı üçün kanalımıza abunə olmağı və bildirişləri açmağı unutmayın ki, yeni videolardan vaxtında xəbərdar olasınız. Qeyd etdim ki, təkcə bu video yox, bundan sonra yəni buraxılışa qədər mövzulu sınaqlar və onların izahı da olacaq. Ona görə kanalımızı izləsəniz, sizin üçün faydalı olar. Keçək ilk düsturun izahına. Deməli, əvvəlcə birinci baxaq trigonometriya sözünün özünə. Yəni bəzi uşaqlar bu sözü çox yad gəlir məncə, amma bax bu sözü üç hissəyə ayırsaq, tri, bir qon, bir də metriya. Metriya sözünü yəqin çox eşitmisiniz. Bu ölçmək deməkdir, metriya. Tri sözündə Az çox bilir ki, tri açı İngilis dilində və rus dilində də yaxında hardasa, e, yəni 3 deməkdir. Qono isə bucaq deməkdir. Yəni bu üçbucağı ölçmək, trigonometriya yəni üçbucağı ölçmək üçün istifadə olunan belə deyək bir bölmədir. E, i̇ndi burada da deməli bu düsturların izahı da hardasa üçbucaqla əlaqəli olmalıdır. Gəlin ona görə biz bir üçbucaq çəkək. Üçbucağın tərəflərinə də deyək bu tərəf olsun A, bura B, burada C tərəfi olsun. E, Buradan da bir üçbucağın hündürlüyünü çəkək C tərəfinə. Hündürlüyü olduğunu göstərmək üçün perpendikulyar işarəsi qoyuruq. Burada bir h yazaq. Bu bucaqlar isə bu təpə təpə bucaqları deməyək, yəni o C tərəfin qarşısdakı bucaqlar isə birinə alfa, digərinə beta ilə işarə edək. Üçbucağın sahə düsturundan istifadə edəcəyik. Deməli biz hamımız bilməliyik ki, əgər imtahana gediriksə üçbucağın sahəsi necə tapırdıq? iki dənə üçbucağın tərəfi və onlar arasında qalan bucaq bir də 1/2. Yəni S = 1/2 AB tərəflərini götürsək A * B * aralardakı qalan bucağın sinus alfa. İndi daha doğrusu sinusu aralıdaşı qalan bucaqda biz alfa və beta ilə işarələmişik. Ona görə yazmalıyıq sinus alfa + beta. Yəni bax üçbucağın sahəsini bucurlar tapmaq olar. Bu da hansı düsturdur bir də qeyd edeyim. Siz kitabda bunu belə görmüsünüz. 1/2 AB sinus alfa. Sadəcə orada bucaq təkcə alfa verilib, amma mən bu bucağı iki hissəyə böldüm və bir tərəfinə alfa, bir tərəfinə də beta demişəm. Alfa beta da sizə yad gəlməsi, bu da Yunan əlifbasının hərfləri idi. Bizdə necə A B Cdirsə, onlarda da alfa beta qəhma bucur davam eləyir. E, yəni fərqləndirmək üçün ona görə bucaqları fərqləndirmək üçün bu cür işarəlik alfa və beta ilə. Daha sonra biz həm də bilirik ki, bax bu bucağı iki yerə ayırmışıq. Birinci bura, ikinci də bura. Bu bucağın sahəsini biz belə də tapa bilərik ki, Ümumiyyətlə S bərabərdir həmin hissələr, yəni S1-nə S2-nin cəmi kimdə yaza bilərik? Onda yazaq bərabərdir. S1 nəyə bərabərdir? Bəs bu üçbucaqın sahəsini tapmasınız. Yenə 2 dənə tərəf, a və h tərəfi və onlar arasında qalan alfa bucağı. Ona görə yazırıq S bərabərdir 1/2, yəni S1-in əvəzinə yazırıq 1/2 a * h * onlar arasında qalan bucağın sinusu, yəni sinus alfa. + S2-nin də əvəzinə yazırıq. Deməli S2 budur. b və h və onlar arasında qalan bucaq bu səfər betadır. Deməli, yazırıq onda 1/2 b * h * sinüs beta. Demək, bu ümumilikdə S-ə bərabər olmalıdır. Ümumi əsimizdə budur. Bax, bu S-ləri silirəm, yalnız bu iki ifadənin bərabərliyini yazacağam. Yəqin ki, aydın oldu. Yəni ümumi sahəni mən iki yerə ayırdım, 1 2. Ümumi sahə bərabərdir həmin o iki dənə sahənin cəminə. İndi bunu mən bunları silim, daha aydın olsun deyə belə yazım. Yəni biz aldıq ki, bax 1/2 AB sinus alfa üstəgəl beta bərabərdir 1/2 AH sinus alfa ilə 1/2 BH sinus beta-nın cəminə. Bax bunu aldıq. Sonra indi burdan bizə də nə lazımdır? Sinus alfa üstəgəl beta-nın düsturunu tapmaq lazımdır. Ona görə birinci hər tərəfdən bu 1/2-ləri ata bilərik, belə deyək. Daha sonra hər tərəfi bax mənə bu lazımdır deyə Bunun da yanında AB var. Ona görə hər tərəfi bu AB-yə bölürəm. İfadənin həm solunu, həm sağını yəni. Bax hər tərəfi AB-yə bölürəm. Görək nə qalır. Birinci tərəfi AB-ni bölsəm yalnız sol tərəfdə qalır sinus alfa üstə gəl beta bərabərdir. Burada da bax A-lar gedər, qalar h bölü B, h bölü B vur sinus alfa. Üstə gəldi, gəl digər tərəfdə də deməli B-lər gedər, h bölü A sinus beta qalır, h bölü A sinus beta qalır. Ə gəlin burada h böl b və h böl a-ya diqqətlə baxaq. Bax üçbucaqımız da biraz da səliqəli olsun deyə bunları da silim. Deməli h-ımızı yazaq burda. Amma bura h idi. İndi gəlin görək bizə h böl a nə verər. Yaxşı baxsaq bu alfa bucağına, alfa bucağının kosinusu kosinus bildiyimiz kimi qarşı katetin, daha doğrusu bitişik katetin hipotenusa nisbəti idi. Alfa və bitişik katetimiz, ya yəni bu düzbucaqlı üçbucaqda, alfa və bitişik katetimiz h-dir. Deməli onda cosinus alfa bərabərdir h-in hipotenusa nisbəti. Petonusa burada, yəni bura düzbucaqlı hipotenuz deməli a tərəfdir. Yəni h/a-ya bərabərdir. Deməli biz h/a-nı yerinə cosinus alfa yaza bilərik. Bəs h/b-ni yerinə nə yaza bilərik? O da görürük ki, yenə burdakı beta-ya bitişi katetin hipotenusa nisbətidir. Deməli onda bu da həmin bucağın kosinusudur. Yəni bu da cosinus betadır. h/b. Onda bunu ora aparıb yerinə yazıram. h/b-nin yerinə cosinus beta, h/a-nın yerinə cosinus alfa. Onda deməli misalımız olur. Belə. Gəlin əvvəlcə sinüs alfa yazın. Bu, bu sinüs alfa. Burusun dediğim kimi h böl b'nin yazıram. Kosinus beta. O burada dedik ki h böl b kosinus beta olmalıdır. Üstə gəl yenidən h böl a'nın əvəzində yazırıq. Kosinus alfa. Vurulsun. daha sonra bu hemen sinüs beta. Şu ispatımız tamamlandı. Yani biz aldıq ki sinüs alfa üstə gəl, beta beraberdi. Sinüs alfa kosinus beta üstə gel cos alfa sinus beta. Yəni bu da ilkin düsturun izahı oldu. Yəni bu sizi qorxutmasın, ola bilər ki, bunu çoxunuz və yaxud birkisiniz başa düşməmisiniz. Bunlardan narahat olmayın, bir dənə bu düsturu əzbərləyə bilərsiniz. Amma digərləri bundan çıxır deyə, ona görə mən bunu ispatını göstərməli idi. Amma digərləri bundan çıxır deyə, daha digərlərində belə üçbucaqdan tapmayacaq. Yəni digərləri çox rahatdır. Sadəcə kim bunu başa düşsə əla, amma başa düşməyənlər də yəni kədərlənməyə ehtiyacı yoxdur, davamlı yaxşı olacaq. Deməli, birinci düsturu isbat elədik. Onda bunu siləyəm. Şəbəcə yaxın isbat elədik. Və birinci üsürdə gördüyüm üçün bayaqdan elə burada yazmışdım. Gəlin burada bu sinus beta vur kosinus alfa yerini dəyişim. Bu daha belə deyək oxunanda qafiyələnsin deyə sinus alfa kosinus beta elə sonra yazaq kosinus alfa sinus beta vur sinus beta. Sadəcə vuruqların yerini dəyişdim. Aha, bu birinci düsturu isbat eləmiş olduq. Bəs gəlin indi isbat eləyək ikinci düsturu. Bunu da bir də deyim ki artıq bunun fərqi olsa, yəni alfa-beta olsa, burada sadəcə ortada bir dənə çıxma olacaq, yəni eyni düsturdur. Sadəcə ortada bir dənə çıxma. İndi gəlin biz ikincini isbat edək. Kosinus alfa üstəgəl beta. Kitabda baxsaq bu düstur belədir. Kosinus alfa vurulsun kosinus beta çıxılsın sinus alfa vurulsun sinus beta. Bəs bunun səbəbi nədir? Gəl bunu araşdırmağa çalışaq. Çox rahatdır. Dediyim kimi də üçbucaq falan çəkmirik. Deməli belə yazıram. Bax, çərmə düsturlarını sadəcə istifadə edəcəyik. Yazıram başdan. Kosinus alfa + beta = Bilirəm ki, çərmə düsturlarına bilirəm ki, pi bölü 2-də, yəni 90 dərəcədə və yaxud 3 pi bölü 2-də, yəni 270 dərəcədə bu funksiyalar adını dəyişir. Sinus kosinus olurdu, kosinus sinus olurdu. Ona görə də mən bunu yazıram. Sinus kosinus əvəzinə sinus yazıram, amma bura yazıram pi bölü 2 -s həmən o bucaq, yəni alfa + beta. Bax bu bucağı yazdım. Çünki bilirəm ki p/2-də bu sinus adını dəyişib kosinus alfa + beta olacaq. Yəni əvvəlcinkə bərabər olacaq. Daha sonra belə bir birliyi işlədirəm, belə deyək, yazıram sinus p/2-ni həmin mötərizəni açıram. Çıx -alfa mötərizənin qarşısında mənfi var deyə -beta olacaq. Daha sonra bax bu p/2-nə bu -alfa-nı da qruplaşdırıram. Buna bir dənə bucaq kimi baxacam. Bir bucaq kimi baxacam. Yəni tutaq ki ümumi olaraq belə deyək, alfa kimi baxacam. Alfa - beta kimi. Bu artıq sinus alfa - beta düsturu oldu. Onda bayaq yuxarıda yazmışıq da sinüs alfa çıx beta həddi üstün yuxarıda yazmışıq. İndi ona baxıb yazaq. Deməli necə yazmalıyıq? Sinus alfa. Alfamız da artıq pi bölü 2 - alfadır. Yəni olacaq sinus pi bölü 2 - alfa vurulsun. Bax görürsüz cosinus beta. Elə biz də yazırıq cosinus beta. Daha sonra ortada çıxma olduğuna görə biz də bax bura çıxma olduğuna görə biz də çıxma qoyuruq. Daha sonra cosinus alfa vurulsun sinus beta. Alfamızın da əvəzinə dedim kimi pi bölü 2 - alfadır. Yəni ona görə yazırıq cosinus pi bölü 2 - alfa vurulsun sinus beta sinus peytadır. Elə belə tamız elə olduq kimi qalıb ona görə də dəymirik. Bu da bərabərdir. Daha sonra istifadə edirik yenə çevirmə düsturuna. Dədim kimi pi bölü 2-də bu bu sinus adın dəyəri oldu kosinus. 1-ci rübdə düşdüyünə görə müsbət olur. Yəni pi bölkünü tutuluyuruq, cavab olur onun əvəzinə yaza bilərik kosinus alfa. Vurulsun daha sonra onun yanında var idi kosinus beta yazdım onda bura çıxılsın. İndi buna baxaq. Pi bölcüdə kosinus verir. Onda adın dəyəri olacaq sinus. Pi bölkünü tutuluyuruq, bir dənə alfa qalır. Sinus alfa vurulsun yanında da nə var idi? Sinus beta var idi bütün bu da oldu bizim düsturumuz. Bax, biz bayaq yazmışdıq, kitabda belə verilib. Kosinus alfa südl beta bərabərdir. Kosinus alfa kosinus beta çıxılsın sinüs alfa sinüs beta. Biz də onu isbat elədik həqiqətən ki, bu e, deməli doğru imiş. Siz də yəni bucurlu yaddınızda saxlaya bilərsiniz. Ola bilər ki, bu da sizə biraz çətin gəldi, burada pi bölü 2 üç yermə düsturlar falan. Onda belə deyim ki, əgər bunlar da çətin gəlirsə, heç olmasa bu toplama teoremləri dediyimiz, burada 4 dənə düstur var da, yəni sinusun, kosinusun tangensin kotanjensin. Bu dörd dənəni əzbərləyin, amma qalanlarına 100% deyirəm ki, ehtiyac yoxdur. Yəni sadəcə o dörd dənə. Əgər bunları yenə başa düşmürsünüzsə. Amma məncə 1-2 dəfə əsas cərvənสูranı yaxşı bilsəzsiz, 1-2 dəfə bunu özünüz yazmağa cəhd etsəniz, başa düşəcəksiniz. Bu da bunun isbatı oldu. Ona görə bunu da silirəm. İndi keçək tangens isbatına. Bir dənə bir şey də deyək ki, bu toplamada kosinusda biraz fərqlidir. Bura toplama olanda içəri çıxma olur. Əgər bəs bura çıxma olsa, onda içəridə diplom olacaq, ona da fikir verərsiz. İndi keçək 3-cüyə, deməli indi baxırıq. Tangens. Tangens üşəklər, deməli əvvəl tg yazırdıq. O buradan sağ tərəfdən gedəyəm. Tangens alfa. İndi isə kitablarda birinci hissədə tan alfa yazılır. Bu da fəsbir fərqi yoxdur. Yəni məndə ola bilər ki, bəzən tan alfa, bəzən tangens alfa yazım. Yəni ikisi də eynidir. Kotangens alfa da eyni ilə əvvəl tg alfa yazırdıq. İndi isə yazırıq kot alfa işdə dedim kimi eynidir. Deməli mən də ona yerin qaydalarını yazsam tangens alfa üstəgəl beta-nın nəyə bərabər olduğunu tapmaq istəyirik. Əvvəlcə kitabda olanı yazım, sonra bunu həqiqətən isbat edərik. Deməli tangens alfa üstəgəl beta bərabərdir. Bunun da düsturu çox belə deyim dilə yatımlıdır. Tangens alfa üstəgəl tangens beta ayrı-ayrı bir dəfə topluyuruq. Bölürük 1-sın onların hasilinə, yəni tan alfa vurulsun tan beta o ispat budur. Bunu sadəcə göstərmək ki, həqiqətən bu buna bərabərdir. Deməli, göstərək tangens alfa + beta-nın ispatını. Bildiyimiz kimi tangens sinusun kosinusla nisbəti idi. Yəni tangens alfa sinus alfa böl kosinus alfa idi. İndi burada da alfa-nın əvəzinə, yəni bucağın əvəzinə alfa + beta verilibsə, indi də deməli olacaq sinus alfa + beta-nın kosinus alfa + beta-ya nisbəti. Mən ortadan bir kəsr xətti çəkirəm. Biraz kəsr xəttindən yuxarıda yazacağam onu, səbəbini deyəcəm. Deməli, yuxarıda yazıram sinus Deməli əvvəlcə hələ kəsrimiz balaca olsa da bəsdir. Hələ şey belə yazaq. Sinus alfa + beta-nın kosinus alfa + beta nisbəti. Bu da bərabərdir. Kəsr xətti çəkirəm. İndi bunların düsturlarını da bayaqdan isbat etdim ki, ona görə yaza bilərik. Bax dedim kimi yuxarıdan yazıram biraz araldan. Yazıram sinusun düsturunu bura. Sinus alfa vur kosinus beta + deməli kosinus alfa vur sinus beta. Nə qərəzədə cosinus alfa + beta düsturunu yazıram. Bu da bərabərdir cosinus alfa cosinus beta - sinus alfa sinus beta. İndi bu cür düsturu saxlasaq, yəni tangensin düsturu desək ki, buna bərabərdir. Bu biraz əlverişsiz olar da. İstifadə etmək rahat olmaz. Ona görə bir az burada fikirləşəndən sonra qənaətə gəlirik ki, hər tərəfi cosinus alfa vurulsun. Bunu buradan yazmayım, məna olacaq mən yuxarıda yazım. Hər tərəfi deməli cosinus alfa vurulsun cosinus betaya bölək. Yani her birinin toplananlı belə diye. Bu cosinus alfa vur cosinus beta hasilinə bölək. Deməli ona görə bölürəm. Bax böl yazıram bura. Cosinus alfa vur cosinus beta. Burada yazıram cosinus alfa vur cosinus beta. Eyni ilə de də hamısına yazıram cosinus alfa vur cosinus beta. Burada da yazıram cosinus alfa vur cosinus beta. İndi baxaq neler nələr qaldır. Bu bilincə yuxarıda sol tərəfdə görürük ki, bax kosinus e, betalar indi, kosinus betalar getdi. İkinci də yuxarıda sağda, deməli sinus beta, daha doğrusu kosinus alfalar indi, bax kosinus alfa, kosinus alfa. Bunlar da getdi. Məxrəcdə indi ümumiyyətlə bu ifadələr sürət məxrəz bir-binə bərabərdir. Bunlar hamısı gedir, yerində bir qalır. Burda sağ tərəfdə də deməli sinüs alfa böl kosinus alfa, sinüs beta böl kosinus beta. Burda heç kim getmədi. Deməli burda nə qalmışdı? Bax, sinüs alfa böl kosinus alfa. Mən də ona əvəzinə yaza bilərəm tangens alfa yaza bilərəm. Ona görə yazaram tangens alfa. Üstə gəl burda qalmışdı sinüs beta böl kosinus beta. Onu da əvəzinə yazıram tangens beta. Məxrəcdə qalmışdı 1 - sinüs alfa böl kosinus alfa. Onu da əvəzinə yenə tangens alfa yazıram. Buruşun digərdə yenə tangens beta. Vsü. So, bu doldu mənim düsturum. Bu bayaq bu düsturu mən isbat eləmişdəm. Deməli nə edirik? Elə adi caz sinus və kosinus kimi yazırıq. Sadəcə bir dənə hər tərəfi kosinus alfa vur kosinus beta-ya bölmək lazımdır ki, bu düsturu ala bilək. Bu da çox rahat. Nəhayət, bunu da isbat elədik. Onda keçək sonuncu toplama teoreminə aid olan sonuncu, yəni kotangensin düsturuna. Kotangensin düsturunu belə deyək, isbat etməyəcəm. Bu sizin üçün çox yorucu olar. Deyərsiz ki, müəllim ondan sonra elə əzbərləsəydi bundan daha yaxşı olardı. Ona görə bir dənə sadə bir yol göstərəcəm. Kotangens alfa üstə real beta-nı tapmaq istəyirik. Bildiyimiz kimi tangens kotangens bir-birinin tərsi idi. Düsturlar da bunların çox vaxt bir-birinin tərsi olur. Ona görə də bax sürətlə məxrəcin yeri dəyişir sad tangensin düsturunda. Bir də tangens əvəzə kotangens yazırıq. Deməli yuxarıda yazırıq bax artıq sürət düşür məxrəcə, məxrəc də qalxır sürətə. Yəni sürətdə yazırıq 1 - kotangens alfa vur kotangens beta. Məxrəcdə isə onların yerinə cəmi kotangens çaşıb cosinus yazdım yeni yazılı şərhi mən də tam öyrəşə bilməmişəm. Kotangez alfa deməli üstə gəl kotangez beta. Bax bu da oldu kotangez alfa üstə gəl betanın düsturu. Hə bir də de onu deyim ki, əgər bəs burada çıxma olsa necə olacaq? Burada çıxma olsa heç nə, burada da işarələr dəyişir. Burada olur toplama, aşağıda çıxma. Yəni yuxarıda da burada çıxma olsa, digəri çıxma, bura toplama. Deməli yəqin ki yalnız da saxlaya bilədirsiz. Tangens kotangezin tərsi də ona görə sadəcə düsturu baş aşağı çeviririk və tangensin əvəzinə kotangez yazırıq. Məsələ bağlanır. Və bunları əzbərləsəz. Sizin üçün e, belə deyim də daha rahat olar bəlkə də. Bunların isbatları biraz çətin gələ bilər sizə, amma bundan sonrakılar artıq düsturda çox olur, əzbərləmək də çətinləşir, həm də onların isbatı daha rahatdır. Ona görə toplama terminlərin bitirdiyik, gəlin keçək deməli 2qat arqument düsturlarının isbatına. Burdan xətt çəkirəm, yazıram 2qat ikiqat onun ispatını verək. Yəni gəlin əvvəlcə sinus 2 alfa nəyə bərabər olduğunu tapaq. Başlayaq yenə yəni sinus alfadan. 1 yazıram sinus 2 alfa. Nəyə bərabərdir? Heç düsturu bir düsturu yazmayacam, elə birbaşa isbat eləyəcəm. E, Baq, mən sinus alfa + beta-nı isbat elədim. Baq, yuxarıda yazmışıq alfa + beta-nın üstünü yazmışıq. Onda gəlin belə eləyə. bu sinus 2 alfa-nın əvəzinə belə bir variantı işlədəyik. Yazaq alfa + alfa. Həqiqətən toplaçaq 2 alfa verir də, yəni bunu yazmaq olar və alfa üstəgəl alfa da yuxarıdakı düsturu tətbiq edirik. Bax bu alfa üstəgəl betanın düsturu var ha. Bax onu tətbiq edirik. Sadəcə beta-nın əvəzinə alfa yazmışdı. Yəni burada heç bir fərqi yoxdur. Bizə şərtdə verməyib ki, beta ilə alfa fərqli olmalıdır. Eyni bucaqlar da ola bilərlər. Ona görə mən beta-nı əvəzinə alfa da yazdım. E, ona görə gəlin elə bax, baxaq nə olacaq yuxarıdakı düsturda. Artıq beta-ların əvəzinə alfa yazacam. Bax hamsının əvəzinə alfa oldu. Onda olacaq sinus alfa vur kosinus alfa üstəgəl kosinus alfa vurulsun yenə sinus alfa. Gördüyünüz kimi bu da 2 dənə eyni ifadədir. Bunları da toplayaq elə alarıq 2 dənə sinüs alfa cosinus alfa. Vsü, məsələ bağlandı. Bu da oldu sinüs 2 alfa düsturu bax. Kitabda da baxasaz sinüs 2 alfa nəyə bərabərdir? 2 sinüs alfa cosinus alfa. Səbəbi bəs niyə elədir? Bu da çıxır elə birinci yazdığımız toplama teoremindən. Gəl indi tapaq cosinus 2 alfa. Yenə eləvi ən qayda yazırıq cosinus alfa üstə 2 alfa. Və yenə düsturu tətbiq edirik. Düstura yenə bir dənə baxaq. Baxın düstur budur. Bu düsturu tətbiq edəcəyik. Deməli, beta əvəzinə yenə alfa yazırıq sadəcə. Əvvəl bu alfa üstəgəl beta düstur idi, amma biz ora alfa üstəgəl alfa yazmışıq. Yəni beta-ların əvəzinə bir dənə alfa yazacağıq, məsələ bağlanacaq. Onda olacaq, deməli, görək nə yazım. Kosinus alfa vur kosinus alfa çıxılsın sinus alfa vur sinus alfa. Artıq düsturumuz bu formaya düşəcək. Yəni çünki əvvəl burada beta idi, burada da beta idi biri. Amma dedim ki, burada beta-lar yoxdur, biz alfa süjar alfa yazmışıq. Ona görə hamsa alfa oldu. Onda gəlin görək nə alındı. Kosinus alfa-nı kosinus alfa-ya vursaq, bu elə yar kosinus kvadrat alfa çıxılsın. Burada sinus alfa-nı sinus alfa-ya vursaq, sinus kvadrat alfa. Bu da oldu bizim düsturumuz. Yəni kosinus 2 alfa deməli bərabər imiş. Kosinus kvadrat alfa - sinus kvadrat alfa-ya. La, Lap əla. İndi gəlin üçüncüünü tapaq. Artıq bunu özünüz də tapa bilərsiniz, məncə. Bir dənə videonu saxlatdırıb düzəldin, məncə alınacaq tangens alfa 2 alfa tapırıq. Bunu silim 2 alfa yazım. Bunu da yenə yazaq tangens alfa üstə gəl alfa. Bu da bərabər yenə tangens alfa üstə gəl beta. Yəni bu toplama teoremini tətbiq edirik. Bax bu düsturudur. Bu düsturdur. Amma yenə də betalar yoxdur deyə betaların yerinə alfa yazacağıq. Yani, onda gələ biləcək vəziyyət. Baxın, olacaq belə tangens alfa üstə gəl yenə tangens alfa bölünsün 1 - tanjens alfa vurusun yenə tanjens alfa. Bu da bizə verir yuxarıda alarıq 2 dənə tanjens alfa. Aşağıda da alarıq 1 - tanjens kvadrat alfa. Bu da olar bizim tanjensin 2 qat argumentinin düsturu, çox rahat. Eyni şeyi kotanjensdə də eləsək, da bunu sizə saxlayıram. Bunu siz mütləq özünüz məşq eləyin. Alınacaq, yəni qorxmayın, mütləq alınacaq. Alınmasa indi baxın necə alınır yazınçı kotangez alfa üstə gəl alfa bu da bərabərdir yenə eyni qayda ilə tangens kotangezdə demişdik sürət məxrəc yerinə düşür biz yani sürətdə yazırdıq kotangez alfa kotangez beta artıq beta yoxdur deyə ilə yəni, yenə kotangez alfa kotangez alfa yazırıq bölünsün kotangez alfa üstə gəl sin kotangez alfa bu da bərabər oldu biraz kotangezdə t hərfinin yerinə çaşıb s yazıram Poissonsa çünki ona görə züru sayın. Deməli yuxarıda oldu 1 - kotangez kvadrat alfa. Aşağıda da 2 kotangez alfa. Və yenə tanjens düsturunun baş ayaq formasıdır. Belə 2qat arqument düsturlarında izahını verdik. Artıq videomuz neçə dəqiqə davam edir? 24 dəqiqədir davam edir. Ola bilər ki, artıq yorulmusunuz, yormusunuzsa bura qədər baxdınız, bəsdir. Bunun davamına da sonra baxın mütləq amma. Bax bundan sonra gəlir ən çaşdırıcılar. Hansılar? Yarım arqument düsturları və yaxud dərəcənin azaldılması, aşağı endirilməsi düsturu da deyə bilərik bunlara. Bax, ona görə bura qədər bir dəfə məşq eləyin. Hamsı birdən baxasınız üçün çox yüklənər. Bax, ən vacibi amma dediyim ilk 4 dənədir. Bunlar məşgəli, Bunlar dənə bunları məşq eləyin. Məşq eləyəmsəz ev yox, bunları əzbərləyəsiz 4 dənə əzbərləmək elə çətindir. Onları onsuz tez-tez görürük. Amma bu növbəti 2 qatları gördükcü oradan rahat çıxarda bilərsiz. Bunu 2 qatları əzbərləmə ehtiyacı yoxdur. Amma 2 qatlarda gördükdə mən bir dənəsini görəklə yazdım. Bunu bəlkə də belə belə eləmişəm. Bax, kosinusu görəklə fərqli yazmışam. Çünki bu kosinusun içindən başqa düsturlar da çıxır. Hətta 2qat arqumentdən sonra keçib yarım arqumentə dərəcənin aşağı endirilməsi düsturuna kimi getmək olur bu kosinusun düsturundan. Gəl ona görə də davam eləyək kosinus 2 alfa düsturundan. Bir də yazaram onu bura. Deməli kosinus 2 alfa bərabərdir son nəticə belə aldıq ki, deməli kosinus kvadrat alfa - sinus kvadrat alfa. Bundan sonra davam eləyəcəyik. Necə davam eləyirik? Biz bilirik ki sinus kvadrat alfa ilə cosinus kvadrat alfa-nın cəmi 1dir. Onda mən burada cosinus kvadrat alfa-nın əvəzinə 1-sinus kvadrat alfa yaza bilərəm. Aparoq yazaq. Deməli bu cosinus kvadrat alfa-nın əvəzinə yazaq 1-sinus kvadrat alfa. Yazıram, baxın 1-sinus kvadrat alfa - sinus kvadrat alfa - yenə elə bu sinus kvadrat alfa-nı özüm. Bu da olar ki 1-2 dənə sinus kvadrat alfa dolduğu yeni bir düsturdur. Yəni biz kosinus 3 alfanın çox düstürü var. O da misaldan asıdır ki, hansı misalda hansından istifadə eləyək. Görsəz ki, ancaq sinuslar var. Deməli siz onu bu düsturunu yazsaz daha yaxşı olar ki, çünki burada ancaq sinus var, kosinus yoxdur. Və yaxud mən burada e, sinus alfa-nı da əvəzinə sinus kvadrat alfa-nı əvəzinə 1 - kosinus kvadrat alfa da yaza bilərdim. Elə bəlkə elə yazaq və bə burdan bərabəri birinə paralel aşağı köçürdürəm. Burdan da yazıram. Deməli kosinus kvadrat alfa-ya dəymirəm. Çıxılsın sinus kvadrat alfa-nı əvəzinə bu bunu yazacağam. Amma burada çıxma olduğuna görə bu ortadakı çıxma qarşısı dəyişir olur 1 üstə gəl kosinus kvadrat alfa. Bu da bərabərdir kosinus kvadrat alfaları toplasaq elə 2 kosinus kvadrat alfa bir yanda ortada -1. Bu da oldu 3-cü düsturumuz. Gördüyünüz kimi baxın kosinus 2 alfanın 3 dənə düsturu var. 1 bu, 2 bu da 3. Çox rahat bir-birindən alınır. Yəni bunu yenə əzbərləmə ehtiyacı yoxdur gördüyümüz kimi çox rahat tapdıq. A burdan sonra dediyim kimi hələ bitmir. Burdan yarım arqument düsturu ilə da burdan çıxır. Bir dənə ayıraq, bir dənə belə qarışmasın. Bax gəlin yazaq. Deməli biz tapdıq ki, cosinus 2 alfa bərabərdir 1 - 2 sinus kvadrat alfa. Gəlin burdan sinus kvadrat alfa-nı tapmağa çalışaq. Bax bu ifadəni tapmağa çalışaq. Ona görə bu doğru o mənfidir, -2 Mənfi sinus kvadrat alfadır. Müsbət olsun deyə keçidək sola, bərabərin soluna, yəni soldan yazaq 2 sinus kvadrat alfa bərabərdir. Saxta bir var idi. Solda bu kosinus 2 alfa da keçirsək birin yanına onda 1 - kosinus 2 alfa olar. Daha sonra burada 2 var. Mən o 2-ni istəmirəm. Ona görə hər tərəfi 2-yə bölürəm. Alıram ki sinus kvadrat alfa bərabərdir 1 - kosinus 2 alfa bölünsün 2. Vsü. Bu da oldu dərəcənin azalmaması görüsün. Sinus kvadrat alfa da burada dərəcə 2-dir. Sonra olub 1 - kosinus 2 alfa da artıq burada dərəcə olub 1, yəni kosinusun görüsün kvadratı yox bu dərəcəni azaldımaz düsturudur, həm də yarım arqument düsturudur. Yarım arqument nə deməkdir? Baxın, burada bucağımız alfadır, burada amma 2 alfadır. Və ya bu düsturu belə də görə bilərsiniz. Sinus kvadrat alfa adına yazırlar alfa bölü 2, onda olur 1 - kosinus alfa bölü 2. Yəni burdakı bucağı təzədən 2-yə vuranda nə alınır? Kosinus alfa alınır. Ona görə bu düsturu siz belə də görə bilərsiniz. Və ya kök də ala bilərlər, yaza bilərlər. Onda sinus alfa bölü 2 bərabərdir kök altında 1 - kosinus alfa bölünsün 2. Yəni hamısı eyni düsturla çıxır görürsünüz. Neçə dənəsi çıxır bunu yadda saxlamaq çətindir amma belə yolundan tapmaq çox rahatdır. Məsəl üçün özümüzdən bir misal yazaq lap aydın olması üçün. Tutaq ki bizdən soruşur sinus kvadrat 15 dərəcə. 15 dərəcə görürük ki narahat bucaqdır. Yəni bu 15 dərəcənin qiymətini biz bilmirik. Amma onun 2 qatının qiymətini bilirik. Yəni bu yarım arqumentdir. Yarım qatdır. Biz 2 qatının qiymətini bilirsə onda bax bu düsturdan istifadə edəcək. Deməli yazacağıq onda 1 - kosinus çalfa, yəni kosinus. Bucağımız 15 dərəcəcə. 2 * 15 dərəcə / 2. Bu da bərabərdir 1 - kosinus 30 dərəcə / 2. Kosinus 30 dərəcənin qiymətini bilirik, yəni 1 - kökdə 3 / 2 / 2. Bunu da sadələşdirsəz nə alarsınız? 2 - deməli kökdə 3 / 4 alarsınız. Əgər səhv yol vermədimsə, deməli sinus kvadratı 15 dərəcəni tapmış olarıq bucurl rahatca. Yəqin ki aydın oldu. İndi keçək kosinusa bu sinus kvadrat alfa-nın, yəni sinusun dərəcəsinə aşağı edilməsi və yaxud yarım arqument düsturu idi ni keçək kosinusa. O da elə buradan çıxır bu misalı silim. Yəni hər şeyə kosinus 2 alfanın içində gizlənəcək. Bu çox vacib düsturdur kosinus 2 alfa. Demək olar ki ən vacib düsturlardan biridir bu trigonometriyada. Demək kosinus 2 alfa bir bu düsturu tapmışdıq. Bir də üçüncü düsturuna tapmışdıq. Bunu da tapmışdıq. Gəlin onu da yazaq onu. Yazaq kosinus 2 alfa həm də bərabər idi 2 kosinus kvadrat alfa - 1-ə. İndi gəlin burdan cosinus kvadrat alfa-nı tapmağa çalışaq. Onda bunu tapmaq istəsək, e, bu müsbətdir deyə elə sağa-saxlayaq bunu. -1-i gətirək bu tərəfə. Yəni birinci amma 2 cosinus kvadrat alfa-nı yazıram, gözümüzə xoş görsəsin deyə. Bərabərdir cosinus 2 alfa-nın da yerin yanına +1 gətirmişdik. Onlar, hər tərəfdə 2-yə böləndə mənə bu 2 lazım deyil. Onda bu 2-lər gedir. Deməli belə bir şey qalır. cosinus kvadrat alfa = Bu 1-nə də cosinus 3 alfa-nı yerin dəyişirəm gözümüzə yenə xoş görsəsin deyə. 1 + cosinus 2 alfa böl 2. Bu da oldu kosinus kvadrat alfanın düsturu. Bax, sinus kvadrat alfanın düsturuna oxşuyur. Sadəcə orada ortada çıxmadır. Və ortada çıxmadır. Amma burada ortada toplamadır. Bir dənə fərqi budur. Yenə bu oldu kosinus kvadrat alfanın düsturu. E, yəni dərəcəni aşağı endirmə düsturu. Alfa əvəzinə alfa böl 3 yazsaq, onda yəni kosinus kvadrat alfa böl 2 də bərabər olar 1 üstə gəl kosinus alfa böl 2-yə. Yəni bura artıq alfa böl 2 qoyduqsa, bura düşür ordular alfa olur. Belə otu yenə kök alacağıq bundan onda kosinus alfa bölü 2 bərabərdir. Artı bu kvadrat gedər digər düşər kökün altına 1 + kosinus alfa bölü 2. Yəni belə deyim də kosinusun tapırıqsa kosinusun özünün qabağında müsbət işarəsi olar. Amma yox sinusu tapırsa sinusda da yenə kosinus olur amma çıxması ilə. Yəni 1 - kosinus alfa olar. Bax görün düstura da baxın. 1 - bir dənə toplama çıxma işarəsi fərqi var. Bu da yarımorqumentlərin isbatı. Amma sinusdan kosinus oldu. Hələ tangenslə kotangens qaldı, amma o da çox rahatdır. Onları da göstərəm. Deməli gəlin tapaq tangens. Bayaqdan biz e, sinus kvadrat alfa-nı tapdıq. Deməli on, baxın, onları buradan yazım. Deməli biz nəhayət tapdıq ki, sinus kvadrat alfa bərabərdir 1 - kosinus 2 alfa bölü 2. Bir də tapdıq ki, kosinus kvadrat alfa bərabərdir 1 üstə ger kosinus 2 alfa bölü 2. Bu dərəcənin aşağı edilməsi düsturudur. Əsas belə deyirik bunlara. İndi tapırıq tangensin. Deməli tangens kvadrat alfa-nı tapmaq istəyirik. O da biliriki sinus kvadrat alfa-nın kosinus kvadrat alfa-ya nisbətidir. Onda sinus kvadrat alfa yerinə öz düsturunu yazaq, yəni bunu yazaq. Kosinus da yerinə bunu yazaq. Onda bunları bir-birinə bölsək, əvəz edim ki bu ikilər gedər, elə sadəcə yuxarıda qalacaq 1 - kosinus 2 alfa. Aşağıda da 1 + kosinus 2 alfa. Vəsü, bu da oldu tangensin dərəcəsinin aşağı indirmə düsturu. Kotangensdə tapsaydıq, kotangens tangensin tərsisidir. Bunu yaddan çaxtmaq olmaz. Yəni bu səfərdə cosinus kvadrat alfa-nı böləcəyidik sinus kvadrat alfa-ya. Onda kəsrin sürət və məxrəcin yeri dəyişəcək. Yəni yuxarıda 1+cosinus 2 alfa, aşağıda 1-cosinus 2 alfa alacaqdıq. Bu da oldu. Deməli yenə burada da alfalarla vəzninə alfa bölü çıx yazsaz, artıq burdakı 2 alfalar da dönüb olacaq alfa. Yəni həm də yarım arqument düsturu kimi yaza bilərik. Deməli tanjens və kotanjensdə həm 2 qat həm də yarım arqumentləri göstərdik. Belə bax videomuz mənəcə çox faydalı oldu. Bütün düsturların isbatını bildiniz. Hələ 1-2 demədiyim düsturlar da var. Məsəl üçün birini deyirəm, bu son olsun. Digərlərini saxtayaq gələcək videoda. Tutaq ki, bax sinüs 2 alfanın belə bir düsturu var kitabda. Bu nadir hallarda da olsa lazım olur. Deməli düstur necə idi? İndi hal-hazırda özümün yadımdan çıxdı. Deyəsən 2 tangens alfa bölünsün. 2 tangens alfa bölünsün. 1 + tangens kvadratı tarif et. Görürsüz mən də hamısını tam əzbər bilmirəm amma təxmini belə idi. İndi baxaq də görə həqiqətən belədir yox yox. Necə tapacağam? Belə tapacağam. Sinus 2 alfa yerinə yazıram düsturu. Düstur tapmışdım ki 2 sinus alfa kosinus alfa idi. Hər tərəfi vururam kosinus alfa-ya, bölürəm kosinus alfa-ya. Görürəm ki bax buradan tangens aldım. Çünki görürəm bax bu sinusun tangensinə bağlı düsturu yazıb da. Deməli tangens də sinus böl kosinus da x. Deməli mən hər tərəfi nə edim? Hər tərəfi kosinusa bölməliyəm. Ona görə hər tərəfi kosinusa vurdum, böldüm. İndi bax bu 2 sinüs alfa böl kosinus alfa. Mənə verir nəyi verir? Verir 2 tangens alfa. Sonra vur kosinus kvadrat tərəfə qaldı. Vur bu kosinusları da bir-birinə vursaq kosinus kvadrat alfa. Biz amma trigonometrik eyniliklər düsturundan onların ispatını demədik. Amma oradan əzbər bilirik ki, deməli 1 + tangens kvadrat alfa bərabərdir 1 böl kosinus kvadrat alfa. Buradan da bizə cosinus kvadratını tapsaq, yəni onda sürətin məxrəcin yerini dəyişəcək, olacaq 1 bölünsün 1 plus tangens kvadrat alfa. Deməli onda mən də gətirib cosinus kvadrat alfa yerinə onu yazıram. Yəni alıram belə bir şey 2 tangens alfa vurulsun 1 bölünsün 1 plus tangens kvadrat alfa. Bu da bərabərdir 1 kəsrdə yazsaq 2 tangens alfa bölünsün 1 + tangens kvadrat alfa. Və bitti. Bu da oldu sinus 2 alfanın düsturu yeni düstur tangenslə bağlı düsturudur. Amma tangens 2 alfa özün düsturuna bax, bayaq ispatına qayıdıb baxarsınız, o da belədir. 2 tangens alfa bölünsün 1 çıxılsın tangens kvadrat alfa. Görürsüz çox oxşur bir-birinə. Bir dənə nə fərqi var? Toplama çıxma fərqi var. Ona görə bunlar qarışdırmaq ehtimalınız çoxdur. Diqqətli olun bu cür düsturlarda. Deməli gələndə fəy qaldı cəmin fərqin hasilət erməsi məsəl üçün sinus alfa + sinus beta-nın düsturu və yaxud sinus alfa vurulsun sinus beta-nın bucür yani cəmin fərqin hasilə çevrilməsi və ya hasilin cəmin fərqə çevrilməsi. Bucür düsturlar qaldı bir də 3 qat arqument qaldı. Onlar da bu videonum bəyənsez, onlarda çəkib isbatları sizinlə paylaşacağam. Dədim kimi heçsindən qorxmayın, çox rahatdır. İlk dəfədən onsuz hər şey çətin gəlir. Özünüz bir dəfə, iki dəfə, yəni hissə-hissə bölün. Məsəl üçün birinci sırf toplama teoremlərini, sonra şiqat arqumentləri, sonra yarımqatları. Bucür yani 3 hissəyə bölün. 2-3 dəfə ərsini yazsaz tam rahat yadınızda qalacaq. Belə Uror. Gələn videolarda görüşərik.